BMT Baş Assambleyasının 76-cı sessiyasının dövlət və hökumət başçıları səviyyəsində keçirilən illik ümumi müzakirələri davam edir. Ümumi müzakirələr zamanı Prezident İlham Əliyevin video formatda çıxışı təqdim olunub. Dövlət başçısı çıxışında Ermənistanın kapitulyasiya aktına imza atmağı məcbur olduqdan sonra yaranmış yeni reallığa diqqət çəkərək, BMT-yə üzv dövlətləri ərazilərimizə istinad edərkən hüquqi cəhətdən mövcud olmayan adların istifadəsinə yol verməməyə çağırıb. Prezident İlham Əliyev Azərbaycanın Ermənistanla sülh sazişi üzrə danışıqlara başladığına hazır olduğunu da xatırladıb. Ötən ilin sentyabrında BMT Baş Assambleyasındakı çıxışım zamanı mən sizin diqqətinizi Azərbaycan ərazilərinin Ermənistan tərəfindən işğalının davam etməsinə və Ermənistan hökumətinin təcavüzkar bəyanatlarına və hərəkətlərinə yönəltdim. Bugün qürur hissi ilə deyirəm ki, Ermənistan döyüş meydanında məğlub edildi və Azərbaycan işğala son qoydu. Armenia was defeated on the battlefield and Azerbaijan put an end to the occupation. Dövlət başçısı xatırladıb ki, ümumilikdə döyüş meydanında 300-dən çox şəhər və kənd azad edilib. Ermənistan kapitulyasiya aktına imza atmağa məcbur olub. Azərbaycanda artıq Dağlıq Qarabağ adında inzibati ərazi vahidi yoxdur. Prezidentin 2021-ci il 7 iyul tarixli fərmanı ilə biz Qarabağ və Şərqi Zəngəzur iqtisadi zonalarını yaratmışıq. Fürsətdən istifadə edərək mən BMT üzv dövlətləri və BMT katibliyini ərazilərimizə istinad edərkən hüquqi cəhətdən mövcud olmayan, siyasi baxımdan qərəzli və manipulyasiya xarakterli adların istifadəsinə yol verməməyə çağırıram. On all the UN member states and the UN secretariat to avoid using legally non-existing, politically biased and manipulative names while referring to our territories. Təqribən 30 illik işğal ərzində Ermənistan qəsdən bütün şəhər və kəndləri dağıdıb. İşğal altında olmuş ərazilərdə 67 məsciddən 65-i yerlə yeksan edilib. Qalan ikisi isə ciddi zərər görüb və təhqir edilib. Onlardan donuz və inək tövləsi kimi istifadə edilib. Ermənistan təbii sərvətlərimizi, o cümlədən qızıl və digər qiymətli metal və mineralları istismar edərək onları xarici bazarlara ixrac edib. Tutarlı faktlara əsaslanaraq biz keçmişdə işğal altında olan ərazilərdə Azərbaycanın təbii sərvətlərinin qanunsuz istismarı və digər qanunsuz fəaliyyətlə məşğul olan müxtəlif ölkələrdən olan xarici şirkətləri müəyyən etmişik. Biz artıq həmin şirkətlərə qarşı hüquqi tədbirlərə başlamışıq. Onlar keçmişdə işğal altında olan ərazilərdə təbii sərvətlərimizi qanunsuz istismar etdiklərinə görə məsuliyyətə cəlb ediləcəklər. For illegally exploiting our natural resources in the formerly occupied lands. Münaqişə artıq keçmişdə qaldığından azad olunmuş ərazilərdə iri miqyaslı tikinti işləri həyata keçirilməkdədir. Lakin əsas çətinlik azad olunmuş ərazilərdə Ermənistan tərəfindən yerləşdirilmiş çoxsaylı minaların mövcudluğu ilə bağlıdır. Azərbaycan dünyada ərazilərinin ən çox minalandığı ölkələrdən biridir. Bu, azad olunmuş ərazilərdə bərpa prosesini və məcburi köçkünlərin evlərinə qayıdışını ləngidir. Slows down the reconstruction process in the liberated territories and return of internally displaced persons to their homes. Armenia refuses to release. Ermənistan dəqiq mina xəritələrini Azərbaycana verməkdən imtina edir. Ermənistanın 3 rayon üzrə təqdim etməyə məcbur olduğu mina xəritələrinin dəqiqliyi 25%-dir. Beynəlxalq ictimaiyyət Ermənistanı məcbur etməlidir ki, azad olunmuş ərazilərimiz üzrə dəqiq mina xəritələrini bizə təqdim etsin. Dövlət başçısı Azərbaycanın Ermənistanla sülh sazişi üzrə danışıqlara başlamağa hazır olduğuna da diqqət çəkib. As the conflict is over, Azerbaijan has already announced its readiness. Münaqişə başa çatdığından Azərbaycan Ermənistanla sərhədlərin delimitasiyası və demarkasiyası, bir-birinin suverenliyi və ərazi bütövlüyünün qarşılıqlı şəkildə tanınması prinsipi əsasında sülh sazişi üzrə danışıqlara başlamağa hazır olduğunu artıq bəyan edib. Belə bir saziş regionumuzu sülh və əməkdaşlıq regionuna çevirə bilər. Lakin biz hələ də təklifimizlə bağlı Ermənistandan müsbət reaksiya görməmişik. We have not yet seen any positive reaction from Armenia regarding our proposal. One of the areas that can serve as sülh və əməkdaşlığa xidmət edən sahələrdən biri nəqliyyat layihələri ola bilər. Bu kontekstdə Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası və Türkiyə ilə birləşdirəcək Zəngəzur dəhlizi regionumuz üçün yeni imkanlar yaradacaqdır. And Turkey
will create new opportunities for our region. Ermənistan regional əməkdaşlıq və qonşularına qarşı qanunsuz və əsassız ərazi iddiaları arasında seçim etməlidir. Prezident İlham Əliyev deyib ki, Ermənistanda revanşizmin və onun silahlandırılmasının birbaşa və ya dolayı şəkildə dəstəklənməsi cəhdlərinə son qoyulmalıdır.